Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Siyasi partiyalara daha bir qadağa qoyuldu. Bu qadağa siyasi partiyalar haqda yeni qanun layihəsinin ilkin variantında öz əksini tapıb. Belə ki, layihədə qeyd edilib ki, siyasi partiyanın Azərbaycan Respublikasının hüdudlarından kənarında istənilən növ hesab açması qadağan olunur. Üzvün siyasi partiyaya il ərzində ödədiyi üzvlük haqqının ən yuxarı həddi isə 10.000 manat ola bilər. Bundan artıq ödənilmiş məbləğ isə iyanə hesab ediləcək. Türkiyənin Naxçıvandakı baş konsulluğunun yaydığı məlumata görə Naxçıvana turist kimi gələn türklərin Bakı uçması qadağan edilib. Konsulluqdan bildirilib ki, Azərbaycanın səlahiyyətli qurumlarından alınan məlumata görə 6 sentyabr 2022-ci il tarixindən türklərin eyni yola geri qayıtmaq şərti ilə Sədərək Gömrük Keçid məntəqəsi vasitəsilə Naxçıvan Muxtar Respublikasına daxil olması mümkündür. Ancaq Naxçıvanda yaşayan türklərin Azərbaycanın digər şəhərlərinə hava yolu ilə getməsinə icazə verilməyəcək. Türkiyənin Naxçıvandakı baş konsulluğu vətəndaşlarına səyahətləri bu çərçivədə planlaşdırmağa tövsiyə edib. Ermənistan Milli Məclisinin Mülki Müqavilə Fraksiyasının deputatı Arsen Torosyan mətbuatda olduqca maraqlı açıqlamalar verir. O deyib ki, Azərbaycanlarla uzun müddətli düşmənçiliyin qızışdırılması Ermənistan və ümumiyyətlə bütün erməni xalqı üçün bir tələdir. Deputat bu düşmənçiliyin qızışdırılmalı olmadığını deyib və bildirib ki, 30 il ərzində Artsaxın müstəqilliyinə nail olmamışıq, əvvəlki illərdə uğursuzluğa düşar olmuşuq. Bu fikir özünü aldatmadan başqa bir şey deyil. Arsen Ermənistanın Dağlıq Qarabağ Respublikasının müstəqilliyini tanımaq şansı olmadığını bildirib. O deyib ki, erməni xalqı hazırda minanın üzərinə oturub, ya böyük partlayış olub, erməni xalqı bunun qurbanı olacaq ya da münaqişəni həll edəcək. Erməni deputat daha sonra əlavə edib ki, müharibə və hərbi münaqişə içində 30 il yaşayan erməni və Azərbaycan xalqlarının yaralarını müalicə etmək lazımdır. Artıq ağıllanmaq vaxtıdır, deyə deputat bildirib. Ermənistanın Təhsil, Elm, Mədəniyyət və İdman Naziri Vaqram Dumanyan açıqlamasında bildirib ki, Ermənistanda yuxarı siniflərdə Azərbaycan və Türk dilləri tədris ediləcək. Nazir bildirib ki, artıq Ermənistanda yuxarı siniflərdə təhsil alan şagirdlər fakültativ fənn olaraq Azərbaycan və Türk dillərini seçirlər. Gürcü və fars dillərinin öyrənilməsini isə əsas dil olaraq tədris edilməsi təklif edilib. Nazir jurnalistlərə açıqlamasında deyib ki, 44 günlük müharibədə azərbaycanlıların erməni dilini bir çox hallarda ləhcəsiz bilməsinin səviyyəsini döyüş meydanında gördük. Onlar təlim keçmişdilər və indi də o cümlədən məktəblərdir. Təhsil alırlar. Məsələ bu səbəbdən də Ermənistanda da türk və Azərbaycan dillərinin tədris edilməsi təklif edilir. Pentagon rəhbəri Lloyd Austin'in verdiyi məlumata görə ABŞ prezidenti Joseph Biden Ukraynaya 675 milyon dollarlıq yeni hərbi yardım paketini təsdiqləyib. Rəsmi Kiyev bununla bağlı ABŞ-a minnətdarlığını bildirib. Bu arada ABŞ müdafiə naziri Lloyd Austin Ukraynalı həmkarı Alexey Reznikovla görüşüb. Görüş barədə tweet paylaşan Austin bildirib ki, onlar Ukraynadakı durumu eyni zamanda Rusiyaya qarşı birgə mübarizəni müzakirə ediblər. Dörd ölkə Rusiya vətəndaşlarının ölkələrinə girişinə qadağa qoyacaq. İlkin olaraq bunu Estoniya edəcək. Belə ki, sentyabrın 19-na keçən gecədən Estoniyaya rusların girişi qadağan ediləcək. Estoniya Xarici İşlər Naziri Urmas Reinsalo bildirib ki, Estoniyanın siyasi iradəsi ondan ibarətdir ki, sentyabrın 19-na keçən gecədən Rusiya vətəndaşlarının Estoniyaya girişinə qadağa qüvvəyə minəcək. Bu, Estoniyada vizası olan ruslara eləcə də Avropa İttifaqının digər ölkələrində verilmiş vizalara da aiddir. Belə ki, ruslara təkcə Estoniya deyil, eyni zamanda Litva, Latviya və Polşada qadağa tətbiq edəcək. Nazir ruslara müraciət edərək deyib ki, Estoniyaya Şengen vizası ilə gəlməyin, burada xoş qarşılanmırsınız.
Ve sonda sentyabrın 9-una gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Səhər və axşam yarımadanın bəzi yerlərinə qısa müddətli yağış yağacaq, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-20, gündüz 24-27, Bakıda gecə 18-20, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Rütubəsi 60-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şərq rayonlarında şimşək çaxacaq, ara bir yağış yağacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-19, gündüz 23-28, dağlarda gecə 4-9, gündüz 11-16 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.